Azərbaycan Demokratiya və Rifah Partiyasının həbsdə olan sədri Qubad İbadoğlunun yaxınlarının ölkədən çıxışına qadağa qoyulub. Bu barədə onun qardaşı Qalib Toğrul məlumat yayıb. Xatırladaq ki, Qubad İbadoğlu iyul ayında həbs edilib. O ilk olaraq Cinayət Məcəlləsinin 204.3.1 saxta pul və ya qiymətli kağızlar hazırlama, əldə etmə və ya satma mütəşəkkil dəstə tərəfindən törədildiyi də maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilib. Nərmanov rayon məhkəməsinin qərarı ilə onun barəsində 3 ay 26 gün müddətinə həbs qətimkan tədbiri seçilib.